Bir qapda özü deyir, uşağı da yedizdirir. Nə olar, çıpırda özü yiyib uşağın yedizdirən analar yoxdur. Mən çox maraqlıdır. Yoxdur. Anabın zadından çıxıb anabı bəyənmirsən. Ay oğlan, qaqaş, brat, hardan çıxmışsan? Başa düşmədim, Özü yiyir uşağına da verib, bu nə danış, boş uşaq, bu nə düşüncə tərzi deyir? Çıxdığın yeri yaddan çıxartmışsan, ne deyəsən? El çox sağ ol. Anasından iyrənəcək. Qismət gəldi, bax, bax, bax. Çox sağ ol, can. Elçin, çox sağ ol. Kesirdi. Kesirdi. Ona görə analıq hissin yoxdur da. Kesir doğanların 50%-in analıq hissi olmur. Özün güc verib doğmaq, əziyyət çəkmək başqa şeydir ki, uşağın da qədrin onu da bilirsən. Nə bilirsən, və seriala baxa-baxa uşaq çıxartmışsan, ona görə də dünya qozma döyür. Sağlam ol. Özü doğan analar başqa olur. Kesirlə doğmağa nə var? Nə dəxli, ana anadır. Əstür təqdir. Hər uşaq doğan ana olsaydı nə var idi? Yaz var ki, uşaq anadan yaxşı baxır. Ana anadır sözü düzgün sözdür. Ana anadır, xeyr, ana ana deyil. Hər ana ana deyil. Ana adı ola bilər, ama ana deyil. Ana anadır. Onu sən kim deyir? Onda da ata ata olsun da. Əkillər, baxa bilmirlər, apar, camatın qızları bədbəxt olub qalır evdə. Qızdan ayrılan kimi uşağa da düşmən kəsirlər. Onda ata da ata olsun da. Nə dəxli var? Kişi tanıyıram ki, uşağını özü baxır, ana atıb çıxıb gedib. Ərə gedib, atıb uşağını ərinin üstünə. Kişi tanıyıram, kişi analıq hissi var. Anada heç bir qram analıq hissi yoxdur. Nə adiyyatı var?